Aksısufa rayonunda gənc oğlan bədbəxt hadisə nəticəsində dünyasını dəyişib. Hadisə rayonun Vurğun qəsəbəsi ərazisində qeydə alınıb. 18 yaşlı qəsəbə sakini Elvin Həsənzadəni qəsəbənin mini futbol stadionunda elektrik cərəyanı vurub. Gənc aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Meyit müayinə olunmaq üçün Məhkəmə Tibb Ekspertizasının Patoloji Anatomiya Birliyinin Aksısufa rayon şöbəsinə aparılıb. İlkin məlumata görə Elvin tanışları ilə olan zaman uzun metal borunu götürərək yoldaşları ilə zarafatlaşmaq istəyib. Bu zaman əlindəki burə ehtiyatsızlıqdan meydançanın üstündən keçən yüksək gərginlikdə elektrik xəttinə toxunub. Nəticədə elektrik cərəyanı onu vuraraq öldürüb. Faktla bağlı Aqşdafa rayon prokurorluğunda araşdırma aparılır. Elvin Qudratov, Camran Əsciparalı, Rüfət Tağıyev bu gün informasiya proqramı üçün